Hər vaxtınız xeyirli olsun. Qafqazlardan əsən yellər proqramının izləyiciləri çox maraqlı bir proqramla görüşünüzə gəldik. Ekran qarşısına yaxın əyləşin. Proqramımızı uzun ömür sürən yaşlılarımıza həsr etmişik. Nədir uzun ömürlülüyün sirri? Təmiz hava mı? Təmiz su mu? Stresdən uzaq olmaq mı? Ya bəlkə sivilizasiyaya əlvida deyək ki, uzun ömür yaşayaq. Babalarımızdan bizə belə bir söz yadigar qalıb. Hər kim 100 il yaşamasa, günah onun özündədir. Nədən müasir dövrdə uzun ömürlülərimizin sayı bu qədər azaldı? Bu suala cavab tapmaq üçün artıq 2-ci əsrə qədəm qoyan nənələrimizlə görüşə gedirik. Lələnin harayından, el yatma sarayından. Lələnin harayından, el yatma sarayından. Gündə bir kərpik düşür ömrümün sarayından. Gündə bir kərpik düşür ömrümün sarayından. Düşür, düşür ömrümün sarayından. Düşür, düşür ömrümün sarayından. Düşmən tapdağında inildəsə də İşıqlı bir gözdür Kəlbəcər eli Müqəddəsdir məhsəbi də, dini də Məqsəddir məxəsdir Kəlbəcər eli Axtara axtara dolan hər yanı Yaxşını yamanı dürüst seç tanıb Sədaqət yolunda qoyandı canı Sadiqdir həm düzdür Kəlbəcər eli Azərbaycanın başqa dağlıq bölgələri ilə yanaşı Kəlbəcər də uzun ömürlülər diyarıdır Mən indi onlardan ikisi ilə sizləri tanış eləyəcəm Mehdiyeva Tamaşa Həsən qızı, 1910-cu il, 10 övlad, 46 nəvə, 45 nəticə, 3 kötücə. Tamaşa nənə, neçə nəvəm var? Çoxdur. Sayını bilmirsən? Bilirəm, 40 olar. 30 olar. Orucova Sona Babaş qızı, 1906-cı il, 2 övlad, 9 nəvə, 19 nəticə. Nə tərsən, ay sona nənə? Yaxşıdan. Yaxşısan? Hə. Hə, görürəm yaxşısan, gözlərim parıldayır. Sona nənə, neçə övladın var? Neçə uşağım var? Hə, neçə uşağım var? Neçə uşağım var, ikisə oğlum var. İkisi də var, pandırdır. İkisi də öldü? Hə, valla. Nədən öldülər? Elə uzaqlar, nə bilim. Allah nazarı verdin. Ay sona nənə, de görüm, harada yaşamağın, doğulmağın yadındadır? He? Harada yaşamışsan yadındadır? Kəlbəcər mi? Kəlbəcər necə yadında qalıb? Ne tanışır, başına veriyorum. De görüm, cavanlığın yadındadır? Bulaqlara getməyin. Ne? Bulaqlara, dağlara, yürütlərə.
Hə, bulaqlara sənəklə gedirdin? Hə, hə. Neçə yaşın var idi sənək götürəndə? Valla bilmərəm. Yadına gəlmir? Yox. Gəlin idi də, cavan gəlin idi. Cavan gəlin idi. Hə, qız vaxtı deyirsən bulağa getməyib sonra nənə? Bilmirəm, gedib getmir. Sən getmirsən tanışan nənə? Getmişim. Getmirsən? Hə, çox bu, Gülməmədin bulağı, Süleymanın bulağı. Onda gəl, gəl bulaq. Onda sor bulaq, tamaşalı bulağı. Sən Qoştaşdakı bulaqları sadalayırsan? Hə, onlar amma Qoştaşdadır. Sonra nənə, Kəlbəcərin hansı kəndində yaşayırdın? Oruçlu da. Oruçlu kəndində. Hə, Oruçluda da elə ərə getmirsən. Ərə getməyindən danış da toyundan bizə. De görüm, at belində apardılar səni zurna balabanla, yoxsa necə? Nə oraları qurlarını. Niyə? Elə, elə. Danışmaq istəmirsən? Sonra nənə, de görüm, yoldaşını sevdin getdin, ya qaçırtdı səni? Səni qaçırtdı yoldaşın, ya sevdin getdin ona? Qaçırdı. Qaçırdı. Nə gözəl, danış görüm bizə, necə qaçırtdı səni? Nə tanışın, başına girdim. Nə tər qaçırtdı, onu danış bizə. Nə, qaçırdı, getdi, getdi. At belində. Sonra nənə niyə danışmaq istəmir? Sonra nənə, mənə de görüm, bilirsən neçə yaşın var? Yox, valla. Bunlar gəlməz. Huşun gətirir. Yox, amma huşun gətirir. Ya, gətirir huşun. Niyə? Hər şeyi deyirsən, yadındadır. Yox, yox, canım üçün. Ay, sonra nənə, ermənilər yadındadır. Yadındadır. Ermənin bizi qaldı. Ermənin şimdi yandın. Hə. Sonra nənə, sən mənə denən görüm, sən ən çox nə yeməyi xoşlayırsan? Nə yeməyi ən çox xoşlayırsan? Nə bilim, axı. Sonra nənə bayatı bilir? Yox, yox. Laylay bilir? Laylay bilirsən, laylay. Yox, yox, yox. Amma yadından çıxıb, day bala. Başımı dəndirir. Yadından çıxıb. Hə. Tamaşa nənədən soruşaq. Tamaşa nənə, uşaqları laylayla böyütmüsən. Laylay çəlləm yatəsən, qızıl gülə basəsən. Qızıl gül çəldəsən, çəldəsən də yatəsən. Laylay çəldə beşim laylay, əbim eşim laylay. Dəyət yuxuqa, çətim keçirin laylay. Layla bələm ağlamə, bələm ağlamə. Anan suya gedibdi, bələm ağlamə. Da nə deyim? Hörmətli tamaşaçılar, tamaşa nənə elə bil illərdir ki, kamera qarşısındadır. Həm sunucu kimi, rəqs eləməyi də çox sevir. Heç kameramızdan bir qorxmadı, çəkinmədi. Kimə nə sual verir, deyir ki, mikrofonu mənə döndərin, hamısının cavabını da mən verim. Çox şirin nənədir tamaşa nənə. Tamaşa nənədən bir şey də soruşmaq istəyirəm. Sonra nənə bizə demədi ki, həyat yoldaşı onu necə qaçırdı. Toyunu necə eləyib, amma hamımıza maraqlıdır. Çünki bu bir əsr öncə olub. Bu toy hamıya maraqlıdır. Onda adət ənənə necə olub? İndi bizə tamaşa nənə bunları deyəcək. Tamaşa nənə toyları çox sevir. Tamaşa nənə, səni də qaçırdıblar, yoxsa toyla getmirsən? Toyla, toyla. Elçi gəldilər sənə. Hə, məni toyla atəm indirdilər, bir qırmızı yaylıqda başımadırlar. Biri bu qıçımda, biri qolumda çapa, çara, çara, oynuyor, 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 nişanlı mən evinə. Sən qonşu evə getmişdin, nişanın qonşunuydu, ya bir kənddən o birinə? Orusundan Ağcətədə getmişsin. Hə, sən bir kənddən o birisinə getmişsən, lap maraqlı toy olub. Hə, maraqlı, maraqlı. De görüm, yolda atlar bir-birini, indi maşınlar gedir, biri o biri maşını ötməyə çalışır ki, gəlin maşından sonra o getsin. Onda da atları ötüşdürürdülər. Mənim bir xalam oğlu vardı, adım Əhməd.
Atlar gezi, gelin gezende koyun geldi. Eğildi atın üstüne. Koyunun içinde bir erkeği aldı, koydu kucağına ve ata vurdu. Sonra o koyunu senin ayaklarının altında kestiler. He, verdiler, kestiler. Tamaşa nene, biz hayat yoldaşın ne çiğli yaşadı? Çok yaşadı. Murat 12 ildi daha ölür. Demek ki hörmətli tamaşaçılar, görürsünüz tamaşa nənənin həyat yoldaşı da bir 98 il yaşayıb, uzun ömürlü olub. Mən bir də deyirəm, Kəlbəcər uzun ömürlülər diyarıdır. Tamaşa nənənin həyat yoldaşı Böyük Vətən müharibəsində 4 il vuruşduqdan sonra qələbə ilə öz vətəninə, Kəlbəcərə qayıtdı. Və Tamaşa nənə ilə ikisi də öz doğma doğum günlərini unutdular və öz doğum günlərini qələbə günündə, 9-cu mayda hər zaman öz ailələri ilə qeyd etdilər. Qafqazlardan Əsən Yerlər proqramının izləyiciləri, biz Tamaşa nənə ilə bura görüşməyə gələndə Tamaşa nənənin bir əqrabası da onun yanında idi. Tamaşa nənə ilə sona nəniyə baxarkən, o, onların yanında çox gəncdir. 81 yaşı var Mələk nənənin. Mələk nənə, bizim kameramıza nə demək istəyirsən? Biləksizimiz odur ki, yığdıq, yaxşı toxuduq, yaxşı əyirdik, yaxşı cəbə, xalça toxuduq, əyirdik. Verdik erməniyə dolablarımızı, malımızı, qoynumuzu, çıxdıq cəldik, əynimizin paltarı ilə qadanalım. Nə deyəcəyəm, başqa. Bilirsiniz, yaşlılara mikrofonu uzadınca onlar heç nədən danışmaq istəmirlər. Onlar qurulu qoyduqları evləri, əlləri ilə toxuduqları xalçaları, hər şeyi, necə ermənilər gəldilər, necə basqın elədilər, hər şeyi gözlərinin yaşları ilə qoydular gəldilər. Ancaq kameramıza onu demək istəyirlər. Heç nə istəmir bu insanlar. Bu insanlar yaşadığı torpağı istəyirlər. İstəyirlər o torpağa dönsünlər. İstəyirlər ki, məzarları o topraqlarda olsun. Toyları, düğünləri, hər şeyi. Kəlbəcəri versinlər, torpağı versinlər. Kəlbəcər, Kəlbəcər yaxşı Kəlbəcəridir. Kəlbəcər dolu Kəlbəcəridir. Kəlbəcər yaxşı el Kəlbəcəridir. Biz nənələrə bundan da uzun və sağlıqlı ömür arzuluyuruq. Proqramımızsa davam edir. Sona nənə ilə Tamaşa nənənin nəvə nəticələri Azərbaycanın bütün kənd və şəhərlərində yaşayır. Hətta burada dedilər ki, Rusiyada da onun çox törəmələri var hər ikisinin. Siz burada, hörmətli tamaşaçılar, indi ailənin bir üzvünü görürsünüz. Onlar Qala kəndində yaxın-yaxın evlərdə yaşayırlar. Mən xahiş elədim ki, bugün onlardan bir neçəsi bizim proqramımızda iştirak etsin. İndi siz onlardan bir neçəsini görürsünüz. Demək olar ki, onlar hər gün Tamaşa nənəni yoxlamağa gəlirlər, hal-əhvalını bilirlər və onların ürəyindən keçənləri çalışırlar, bilsinlər, ürəklərindəkiləri yerinə yetirsinlər arzularını. Tamaşa nənə, nə tərsən? Yaxşıyam başına deyim. Sizin də yaxşılığınızı yaxşı etdi. Hiss edirəm. Hamınız sağ olsun, sağ olsun. Bizə yaza salırsınız, kocaları yaxşı yaza salırsınız. Çox sağ olun.
Ay tamaşa nənə, de görüm bax nəvə nəticələrin, qohumların belə başına yığılanda özünü nətər hiss eləyirsən? Yaxşı, yaxşı. Cavan. Və gəlirlər də, gəmələrim gəlir, yığılır. Biri məni dürtümləyir, biri məni çim deyilir, biri məni verir. Məni tərəfət eləyirlər. Nənə deyir, niyə dinmirsən? Biz danız, bir qucaqlayıram, yürürəm, oynayıram. Oturan kimi derim, deyək, çapan çalın oynayır. Çapan çalınlar oynayıram. Hə, nə gözəl, deməli sən oynamağı sevirsən. Ben oynayıram. Sevmiyorum. Tamaşa nene daha ne sevir? Sağlık, cemaatin, milletin, elin, Azerbaycan milletin canını ala tala sağ eylesin. Tamaşa nene, gör, de görüm neçe yaşın var. Valla ben ne bileyim, o vakti pasport, zat, hesap yok. Bilesen karı kadar. Güzel olur. 150. Yox, 100. 100 olar. 100. Axı mən eşitdim ki, sənin çoxdur yaşın 100-dən. Yox. 100. 100. 100 yaşım. Bu 100 il keçdiyin ömrün, ağlın kəsəndən bu tərəfə hamısı yadındadır? Hə. Hə, həmi yadımdadır. Ən çox yadında qalan nədir? Hə, hə. Nədir tamaşa nənə, ən çox yadında qalan? Yadımda gedirdim, inəyi gətirdim, zoğu gətirdim, o da... Baldırgan yığırdım, soğa yığırdım, onda çasır yığırdım, hayla şey yığırdım. Hə, bax deyirsən ki, baldırgan yığırdım, çaşır yığırdım, inək sağırdım. De görüm, bax 100 il nətər olub ki, sən 100 il yaşamısan? Bir əsirdir də 100 il. Mənim həm nüsbətim, dərdim çoxdur. Həm də elə sən demir, arsızlığa verib, özümü irəli qoydum ki, geridə qalmış. Nə gözəl, deməli 100 yaş yaşamaqdan ötürü gərək çox dərd çəkməyəsən, eləmi tavşan nənə? Yox, hələ də yox. Çölə çıxam, gəlim, o deyək. Deməli, çox iş görməyi sevmisən. Hə. Yaxşı, tavşan nənə, bizə bir bayatı de. Bayatı yadında qalıb heç. Bu dağlar, ulu dağlar. Keçməli sulu dağlar, qərbin dağın ələsində, göy çişlər bunu dağlar. Elə yadında qalan budur? Yox, çox. Bu dağlar sənə dağlar, göy göymüş sənə dağlar. Bir yəhərli yerinə at minəydim, çıxaydım uzun yalı, baxaydım sənə dağlar. Kəlbəcər dağları yadında? Niyə yadımda? Tamaşa nənə, heç at minmisən? He? At minmisən heç Kəlbəcər dağlarında? Çox, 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 çox. Kəlbəcər yolumuz pis idi. Kəlbəcərə gedəndə atı gedirdik. Səbət keçməz deyirdilər. Oradan keçəndə atı gedirdik. Gəl gedək dağa qardaş, qonaq yarpağa qardaş. Sən duman olmayan çəkdin, çəkilək dağa qardaş. Bayatıları kimi öyrədib sənə tamaşa nənə? Əllər öyrədib, iyikləri öləndə ağlayırıq elə. Qardaş mənim gülümdür, gülümdür bilbilimdir. Ölsün bacılar yesin, qardaş ölmək zülümdür. Qardaşa deyin desin, atı minsin yeyin desin. Özdə günü demirəm, cəsədə beyin desin.
Proqramımızı seyr eləyən tamaşaçılarımıza çox maraqlı bir məlumat vermək istəyirəm. Azərbaycanda rəqs növləri çoxdur. Amma onların arasında iki yeganə, yəni öz-özlüyündə tək olan rəqslər var ki, o ancaq Kəlbəcərə və Kəlbəcərdə Ağca kəndə məxsusdur. Mən indi bu rəqs haqqında danışmaq üçün bu rəqsi ifa eləyən Süleyman bəyə mikrofonumuzu təqdim eləyəcəm və rəqs haqqında danışmağını xahiş eləyəcəm. Süleyman bəy, necə yaranıb? Babalarınız yaradıb deyirsiniz sizin bu rəqsi. Bu rəqsin tarixi hara gedib çatır? Tarixi mənbələrə görə Kilmarası və Maral oyunun 4000 ilə qədər yaşı var və o bizim nəslə qoruyub saxlamaq bizim nəslə qismət olmuşdur. Həmişə baba nəvəsinə və ata öz evladına Kilmarasını və Maral oyunu gördüyünüz bu, görəcəyiniz bu rəqsləri, hansı ki folklor nümunəsidir, vəsiyyət eləyib və qoruyub saxlamağı tapşırıblar. Və atam Meralı Mehdiyevdən öyrənmişəm mən, mərhum atam mənə öyrətdi o rəqsləri. Süleyman bəy, dədələriniz, babalarınız bu rəqsi nəsildən nəsilə bir-birinizə ötürüb yaşatmışsınız. Amma necə olur ki, bax bu rəqsi Azərbaycanın başqa bölgələri rəqs eləmir. Bunu siz qoruyub saxlaya bilirsiniz. Ona görə ki, ata bir bu bizə bizim nəslə məxsus, xalqa məxsusdur təbii ki. Ancaq o bizim nəsildə olduğuna görə nəsildə onu qoruyub saxlayıblar. Onun əsas səbəblərindən biri də odur ki, Kilmarası həmin o indi görəcəyiniz kukla teatrının, yəni o nümunəsidir, qədim nümunəsi. Bu toylarda bəylə gəlinin qarşısında eyni zamanda oynadarmışlar, gənclərin qarşısında oynadarmışlar ki, burada tərbiyəvi, necə deyim, mahiyyət var, süjetdən də görəcəksiniz. Burada ər-arvada xəyanət edir və nəticəsi faciə ilə nəticələnir. Buradan ibrət alsınlar deyə toydakı o gənclər, evlənən, yeni qurulan, ailə həyatı quran gənclər və eyni zamanda qeyri-gənclər və ailədə bağlılıq olsun, xəyanət olmasın. Bax, babalarımız bunu aşılayıb, bu gənclərə, bəygəlinə, Kilmarası ilə. Bundan başqa, Kilmarasının toylarda oynadan şəxsin mükafatı olarmış, xələti olarmış. Burada maraq da olub da, indi öz aramızdır. Və hörmətli tamaşaçılar, Kəlbəcərdə elə bir toy yoxdur ki, orada Kilmarası və Maral oyunu mütləqdir rəqs eləmək və Süleyman bəy rəqs eləyir, Süleyman bəy bu ifanı göstərir. Süleyman bəy, mən dəfələrlə özüm baxmışam bu rəqsə, amma nə qədər baxıramsa doymuram. Əlbəttə, o məndən asılı deyil, yəni bu mənim qoçalığım deyil. Burada mənim onu ifa etmək məharətim var. Onu yaradan o ata-babalar o qədər zəngin fitri istedada malik olublar ki, bu rəqsdəki, bu oyundakı o maraq dədə-babaların o istedadından irəli gəlir. Burada mənim bir iş yoxdur. Kəlbəcərlər harda yaşamalarından asılı olmayaraq öz adət-ənənələrini qoruyub saxlamağa çalışırlar. Bugün bu ailədə qonaq olduğumuz zaman gözəl nənə dedi ki, buralarda yaşasam da mən bu dükandan alınan yağı sevmirəm. Ona görə də inək qoyun saxlayırıq və inəkdən qoyundan sağılan süddən nehrə çaxlayırıq, təbii yağ alırıq. Biz indi gözəl nənənin yanına gedirik və onun necə bu təbii yağı almasını indi özünüz görəcəksiniz. Gözəl nənə işin irəli, bərəkətli olsun. Gəldin başına dönüm. Gözəl nənə, indi de görün bu yağı, təbii yağı necə alırsınız? Təbii yağı südü sıdırıq, qatıq eləyirik, bir səfə tötürük nehriyə. Sonra da illik su tötürük o qatığın içinə nehrədə. Çəlxiyirik, təbii yağ olur, tötürük qazanı. Elə indi bizə də göstər görək, onu necə eləyirsiniz? İndi tötəcəm qazanda, yağı sənə cürsadacam. Cür o yağ, nətər ol, səndən yağ alırıq, onu mən yeyə bilmirəm. Deyirəm, mənə təbii yağ, inək yağı, nehrədə çəlxiyəm, şirin çayla yeyəm, o mənə yaxşıdır. O tütən yağını yeyə bilmirəm. Gözəl nənə, necə düşünürsən, belə təbii qidalarla qidalanırsınız, bəlkə kəlbəcərlilər ona görə uzun ömürlüdür. Hə, elə bəlkə də o təbii yağ bizi uzun ömürlü eləyir. O gün olsun ki, qaydaq Kəlbəcərin o dağlara, o yurtlərə, o sərin bulaqların üstə, neçə bulaqların üstün cəzmişəm. İndi baxıram, o bulaqları tapmıram axı mən. İndi nehrəni qatıq eləmişik, töymüşük çəlxi yağ, yağın tötsək cürəsi, təbii yağ nətər olur.
Hörmətli tamaşaçılar, mən sizə dedim ki, südü nehriyə tökürlər. Görürsünüz, gözəl nənə mənə düzəliş elədi. Südü yox, südü qatıq çalırlar, sonra qatıqları bir neçə gün üst-üstə yığırlar, sonra onu nehriyə tökürlər. Ondan nehrə yağı alınır. Gözəl nənə, indi sən bizə göstər onu. Sonra su əlavə olunur. Suyu götürür əlavə. Yəni, su tökməsək, alınmaz. Yox, su tökürür, yağ aralanır. Susuz yağ aralanmır, elə belə yumruq qalır içində. Amma suyu töksən də yağ yaxşı əmələ zəlir. İndi çalxıyacaq, yağ olar. Gözəl nənə, mən də çalxalaya bilərəm. Hə, niyə çalxalaya bilərəm? Hə, mən də bir baxım görüm, çalxalaya bilərəm. Hə, gözəl nənə, amma zövq verir ha adama. Nehrə çalxamaq adama zövq verir. Hə, yaxşı, bəs gözəl nənə, denən görüm, nehrə çalxıyanda bizim bir bayatımız var. Bilirsən o bayatını? Bayatı dağda qalır. Necə dağda qalır, bilmirsən? Yox, bilmirəm. Bəs gərək nə iş görsən, həmişə bir bayatı deyəsən və yaxud bir mahnı oxuyasan ki, sənin o hazırladığın yemək olsun, götürdüyün yağ olsun, o daha ləzzətli olsun, bərəkətli olsun. Onda sən nehrə çalxıyanda nə inirsən? Mən nehrə çalxıyanda qohum qonşu yığılır, o yağdan onu sırfiyə qoyuruq, yuxa ilə də yeyilir. Nəğmə oxuya bilmir. Gəlinizdir xanım? O mənim bacım, bacım gəlinidir. Bacınızın gəlinidir. Onunla da tanış olaq. Xanım, adınız nədir? Məlahət. Məlahət xanım, siz necə bayatı bilirsiniz? Qoy yadma sana. Gözəl nənə, adətən gəlinlər nənələrdən, analardan bayatılar öyrənir, laylalar öyrənir. İndi gəlindən siz öyrənin və yadınızda saxlayın ki, nehrə çalxıyanda o bayatını oxuyasınız. Nehrəm, sulu nehrəm. İçi ayranlı nehrəm. Çalxa, çalxa, yağ olsun. Yadın açma. Yox, unutmadı bayatını. Sadəcə kameraları görüncə biraz həyəcan keçirtdi, ona görə unutdu. Amma hansı ocaqdakı, hansı ağacın altındakı, bax, nehrə çalxalanar, orada bayatılar oxunar və o ev bərəkətli olar. Yağımız hazırdır. İndi tösək qazanı. Hörmətli tamaşaçılar, görürsünüz necə ayranın üstündə ayrıca artıq yağ əmələ gəldi. Gözəl nənə, nə qədər çalxadınız bunu? Bir yarım saat. İki saat. İki saada əmələ gəlir bu. İki saada çalxamış. İki saada çalxananıb əmələ gəldiyinə görə də elə təbii sayılınır və cana da xeyri var. Əvvəlcə əllər yıxanır. Əvvəlcə əlimizi yuyuruq, su dəyəndə yağ yapışmır əlimə. İndi sulu olan dəlim yağ yaxşı olur. Və indi yağı yığacam, suyun içinə qoyar. Hələ bu yağ yığılandan sonra da mütləq yenə suyun içinə atılmalıdır ki, orada bütövləşsin. Yox, suyun içində bərsiyacaq. Suyun içində olanda əyranı da çıxır. Əyran yağda qalmır. Qəşək olur onda. Gözəl nənə, sonra yerdə qalan ayranı nə inirsiniz? Sonra yerdə qalan ayranı qoyuruq üstə, şor olur. Şor olur, ondan da istifadə edirsiniz. Ondan da töçürük torbaya, süzəndən sonra qoyuruq sırfiyə yeyirik. Nə gözəl, afiyyət olsun. Thank you.
Bəli, tamaşa nənə dedi ki, bütün ömrüm boyu toylarda, bayramlarda rəqs elədim. Amma tamaşa nənənin bugünkü rəqsi məxsusi olaraq bizim proqramımız üçündür. Nənələrimizin hər üçündən nənə bizə bir bayatı söylərsənmi deyə soruşdum. Nənələrdən biri bayatı söylədi, biri söyləmədi. Amma kameramız sönəndən, mikrofonumuz sönəndən sonra nənələrdən hər üçü qulağıma bir bayatı söylədi. Əzinəm bir də mən, doldur içim bir də mən, ömür keçdi, gün keçdi, cavan olmam bir də mən. Keçdi, keçdi, cavan olmam bir də mən. Ömür keçdi, cavan olan bir dəmə keçdi.